Deməli, bu videomuzda qaldığımız yerdən davam edirik. Sual ümumiyyətlə qədim platformalara aid olan əlamətlər. Kristalik bünövrələri mezozoy erasında yaranmışdır, səhvdir. Arxeprotozoid çətinlik əsasında düzənlişlər formalaşır. İkini götürəcəyik. Biz faydalı qazıntılar səthə yaxın yerləşir qədim platformalarda. Deməli, fəal seysmik qurşaqda yerləşir, səhvdir. Deməli, 1 və 4 səhvdir. 1, 4 səhvdir. 2 düzdür. Səthində əsasən düzənlişlər formalaşır. 5. Kristalik bünövrə və çevrilmə süxur örtüyündən ibarətdir. Deməli, maqmatik süxurlar çökmə süxurun üzərində yerləşir. Filiz faydalı qazıntılar səthə yaxın yerləşir. Maqmatik süxurlar çökmə süxurun üzərində yerləşmir. 27-ci sualımızda 6 səhvdir. Mən 6-nı çıxırıq. 3. Filiz faydalı qazıntılar səthə yaxın yerləşir. Düzdür, kristalik bünövrə. Deməli, kristalik bünövrə qalxanlarda və deməli, qalxanların əsasın filiz faydalı qazıntılar zəncində. Öncə, filiz faydalı qazıntılar səthə yaxın yerləşir. 2, 3, 5. Mən 2, 3, 5. 27-ci sualın cavabı A. Mən səthi düzənlişlər formalaşır. Kristalik bünövrə çökmə süxuru qalxanlar filiz faydalı qazıntılar da səthə yaxın yerləşir. Kristalik bünövrə və çökmə süxuru örtüyündən ibarətdir. Sualımız 2, 3, 5. Sual 28. Şərqi Avropa, Avstraliya və mərkəzi düzənlişlərdə vulkanların olmamasının səbəbi Şərqi Avropa, Avstraliya və mərkəzi düzənlişlərdə. Deməli, mərkəzi düzənlişlər deyəndə harada idi? Böyük düzənlişlər, bir də mərkəzi düzənlişlər. İki yer ayrılırdı. Aha, böyük düzənlişlər, mərkəzi düzənlişlər. Deməli, Şərqi Avropa, Avropa yerləşir, Avstraliya, Avstraliyada düzənlik, mərkəzi düzənlişlər isə Şimali Amerika'da yerleşir. Vulkanlar olmaz. Geosignal sahələrdə səhvdir. Granit qatı çox qalın adiyyat yoxdur. Kristalik bünövrə yoxdur. Kristalik bünövrə bunda adiyyat yoxdur. Qədim platforma sahələrdir. E variantı olsa tavlan sərhəddində yerləşir. Səhvdir. Sərhəddə olsaydı zəlzə olur. Geosignal da olsa zəlzə olur. Granit qatı çox qalındır deyəndə Granit qatı hansı ərazilərdə dağlanır? Dağlıq ərazilər. Bu isə düzənlikdir. Kristalik bünövrədə yoxdur, deyir. Əsasən qədim dağlıq yaylalardadır kristalik bünövrə. Daha çox. Kristalik bünövrənin sədə çıxdığı yerlər qədim dağlıq yaylalardır. Deməli, bunda adiyyatı yoxdur. Sual 28-də qədim platforma sahələrdir. 28-ci sualın cavabı D variantı. Sual 29. Vulkan püskürmələrinə yer qabanın hansı hissəsində rast gəlinmir? Mən vulkan püskürmələri litosfer daha qədim mərkəz hissələrində adalar qövsündə hündür dağlarda, səhvdir, dərin su okean suyu hissəsində ola bilər. Cavan dağlarda rift zonasında ola bilər. Sonra Rift dərələrini bilirik. Litosfer tavalarının sərhədini bilirik. Deməli, qaldı litosfer tavalarının daha qədim mərkəz hissələrində rast gəlinməz zəlzələ. Vulkan və zəlzələlər ola bilər. Sual 30. Vulkan mənşəli İslandiya adasının Kuril adalarından fərqləndirən əsas cəhət. Vulkanik mənşəli İslandiya adasının Kuril adasından fərqləndirən cəhət. Şimal və şərq yarımkürələrində yerləşir. Deməli, İslandiya şimalda yerləşir. İkisi də şimalda yerləşir. İslandiya adasının Kuril adasının şərqdə yerləşmir. A səhvdir. Materik tavanın toqquşmasından əmələ gəlib səhvdir aralanmasından. Materik okean tavanın toqquşması sonrasında yarab səhvdir. Okean tavanın toqquşması sərhəddinə uyğun gəlir. Xeyr, tavanın bir-birindən uzaqlaşma zonasında əmələ gəlib.
30-30 sual cavabı var. Yəni sual 31. Qurda Vokean dibində sıradağlanan əmələ gəlməsinin əsas səbəbi. Platformanın tədricən əyilmələr, platformanın tədricən qalxması, xarici qüvvənin dağıdıcı təsiri, xarici qüvvənin yaradıcı təsiri. Platformanın tədricən əyilmələr deyil, qalxması deyil. Litosfer tavlarının hərəkəti. 31-ci sualın cavabı Y variantı. Əyilməsi və qalxması deyil. Litosfer tavlarının üfüq hərəkəti nə oldu? Quruda boş yanan dibinə sıradan əmələ gəlməsinə əsas səbəb 31-də Y variantı. Sual 32 zəlzələ və vulkanların baş verməsi ehtimalı çox olan yarımada var da. Somali. Somali'de olup kalabilmez. İslandiya, Böyük Britaniya. İslandiya'da olabilir. Kalimantan, Florida, Kola. Demek ki, şimalda Kola da olabilmez. Kalimantan olabilmez. Florida. Ehtimal çok az. Sıxırıq. Buradan Florida'ya da baxaq. Kalimantan'a da baxaq. Sonra Madagaskar Ərəbistan, Kamçatka Ərəbistanda çox azalar. Koreya, İrlanda, Taymır çıx, İrlanda çıx, Koreyan çıx. Kamçatka, Yava, Yeni Zelanda. 32-də cavab Y variantı. Sual 38 alırıq. Sakit okean ordu qurşağında yerləşən vulkanları müəyyən edin. Müqəddəs Yelena Hekla. Sakit okean ordu qurşağında yerləşən vulkanlar qrupunu müəyyən edin. Kilimanjaro ilə Krakatoa. Krakatoa haradaydı? İndoneziyada. Deməli, Afrikada yerləşdiyi üçün çıxırıq. Krakatoa 2 okean sərhədinə düşür. Olmaz. Onu da çıxaq. Vezuvi San Pedro. Vezuvi ilə San Pedro. San Pedro haradaydı? Deməli, San Pedro San Pedro Çilin arasındadır. Bizden ne istedir? Baxaq görə Çilidə San Pedro vulkanı verilibdir sonra. Hekla Fuziyamı. Hekla harada İslandiyada Kulüçi Sokrası Fuziyamı Müqəddəs Yelena. Müqəddəs Yelena Atlantik Okeanları. Kulüçi Sokrası ilə Fuziyamı Sakit Okean Ordu Qurşağında yerləşir. 33-cü sualı cavab B variantı. Sual 34. Avrasiya Matrikası hansı iri platformlardan ibarətdir? Turan, Hindistan, Alpinmalar. Mən burada platformaları yada salsam. Hansı bizim əsas platformalarımız? Deməli, Şərqi Avropa, Sibir, Çin, Koreya, Hindistan, Ərəbistan, Tarim, Cənab, Çin platformaları. Avrasiya bir nəsə platformunu yapıb. Şərqi Avropa, Sibir, Çin, Koreya, Hindistan, Ərəbistan, Tarim, Cənab, Çin platformaları. Deməli, Turan platforması var, Hindistan var, Alpimalar platforması yoxdur, Sibir, Hindistan, Himalay platforması yoxdur, Ərəbistan, Şərqi Avropa platforması, Rus platforması deyil, Qafqaz platforması yoxdur, Cənubi Çin, Sibir, Kamçatka platforması yoxdur, Sibir, Şərqi Avropa, Ərəbistan platformaları var. 34-cü sualın cavabı Y variantı. Mən bir də təşkil edirəm. Şərqi Avropa, Sibir, Çin, Koreya, Hindistan, Ərəbistan, Tarim Cənubi Çin platformlarından ibarətdir. Sual 35. Çıxımda litosfer tavlarının hansı vəziyyəti təsvir olunmuşdur? Materik tavlarının toqquşması, okean və materik tavlarının toqquşması, okean tavlarının toqquşması, xeyir, divergent sərhəd, rift zonası, materik tavlarının toqquşması. Deməli, bu şəkildə nə təsvir olunubdur? Litosfer tavlarının toqquşma zonaları. Materik tavlarının toqquşması ayrıdır.
Deməli, burada okean və materik tabanların toqquşması olmayacaq, çünki birinci taba aşağı əyilməli idi. Deməli, burada aşağı əyilib dağ yaratmayıbdır. Gördüyünüz kimi, ona görə 35-ci sualın cavabı A variantıdır. Deməli, iki materik mənşəli tava toqquşubdur. Okean və materik tavaların toqquşması deyil. Əgər okean və materik tava toqquşması isəydi, belə olmalı idi təmizləri. Aşağıdan gəlib qaldırmalı idi dağlar. Deməli, 35-ci sualın cavabımız A variantı sual 36. Sxemdə litosfer tavalarının hansı vəziyyəti təsvir olunmuşdur? İki okean tavası toqquşmur. Okean və materik tavasının toqquşması olacaq. İki materik tavasının toqquşması ola bilməz. Geosignal platformaya çevrilməsi rif dərəsi ola bilməz. 36-cı sualımızın cavabı okean və materik tavaların toqquşması. Bura misal olaraq deməli Cənubi Amerikanı göstərmək olar. Sual 37. Düzgün olmayan ifadə müəyyən. Mis, qızıl, dəmir, filizlər, maqmatik mənşələrdir. Düzdür. Zəlzələ, vulkan, tektonik, qalxmalar tavaların sərhədində baş verir. Bu da düzdür. Tor, fenerşi, suxarə düzü, granit, magmatik mənşəlidir. Tor, yanar şiş, xörək duzu. Bunları götürürsən çökməlidir. Kür, Aras, Padan, Kolxida ovalıqlar görsənin arasında yerləşir. Bunda çıxırıq. Daş kömürü neftçil çökmə mənşəlidir. Düzdür. 37-ci sualın cavabı C variantı. Bunlar çökmə mənşəlidir. Sual 38. Canan platformu özəndə yerləşən böyük düzənliklər hansıdır? Mesopotamiya, Orta Sibir, Turan, Qərbi Sibir ovalıqları, Braziliya, Orta Sibir, Dekan, Küraras platforma deyil, bunu çıxırıq, Kolxida platforma deyil. Orta Sibir, Orta Sibir zaman platforması yoxdur, Mesopotamiya yoxdur. Braziliya ilə Orta Sibir'i yenə çıxırıq. Turan və Qərbi Sibir, Ön Qafqaz. Sonra Almanya, Polşa ovalığı. Sonra Patagonya, Braziliya yaylara aid. Alman, Ön Qafqaz, Turan, Qərbi Sibir və Almanya, Polşa, Patagonya, Braziliya yaylara aid. Deməli, 38-ci sualın cavabı oldu. Y variantı. Sual 39-a keçid alırıq. Litosfer tavlarının qədim sahələrinə uyğun gələn relyef formaları. Qırışıq dağlar yaylalar. Qırışıq dağlar aid ola bilməz. Geniş düzənliklər şahid dağlar düzdür. Yaylalar aid ola bilərdi. Okean çökəklikləri, rif dərələri, səhvdir. Okean yataq düzənliklər, materik yamacı. Okean yatağı düzənliklər qədim sahə deyil, materik yamacı qədim sahə deyil. Sonra sıra dağlar yayılırlar, qədim sahə deyil. Məlhar oldu, geniş düzənliklər şahid dağlar oldu. Sıra dağları götürmüş. Yaylalar ola bilər. Çünki burada düzənlikləri götürür. Qədim dağlıq yayları ola bilər. Biz çıxıq nə? Qırışıq dağları, sıra dağları, okean yataq düzənlikləri, materik yamacını çıxdı. Okean sürəkliklərini, riftlərindən geniş düzənliklər şahid dağlar. Litosfer tavalarının qədim sahələrini. 39-un sualı cavab B variantı. Sual 40. Qeyzərlər geniş yayıldığı ərazilər tapın. Meksika, Zonduqlar, Böyük Britaniya, səhvdir. Skandinaviya, səhvdir. Kamçatka, Şimali Afrika, İrlandiya, səhvdir. Kamçatka, İslandiya, Yeni Zelandiya, An, Mesopotamiya, Appalaz, səhvdir. Mən 40-ın sualı cavabı D variantı. Kamçatka, İslandiya, Yeni Zelandiya. 41. Qeyzərlər yayılmadığı ərazilər tapın. İsveç, Argentina, İslandiya sıranı pozdu. Avstraliya, Braziliya, Belarus, İndoneziya, Yaponiya, Böyük Britaniya, Yaponiya pozur, sıranı İndoneziya pozur, Yaponiya yenə burada sıranı pozur, Meksika,
Sıranın pozisyonu. 41-ci sualda cavab Avstraliya, Brezilya, Belarus ölkələri. Bezirədən yayılmaq ərazidir. 41-ci sualın cavabı 42. Bezirədən diagramına əsasən uyğun olan bəndlər müəyyəndir. Afrika və Cənubi Amerika litosfer tavaları 4 yarım kürədə yerləşir. 1. Qərb hissəsi okeantik litosfer tavası ilə toqquşma zonasındadır. Atlantik okeanın genişlənməsində iştirak edir. Deməli, hər ikisi A2-ni yazdıq. Ondvana qrupunun tərkibinə daxil olmuşlar. Hər ikisi 4 mərkəzdə. Şərqində tektonik çat olan Afrikadır 5. Ətrafında kiçik litosfer tabları mövcud olan bu hissədir. Atlantik okeanın genişlənməsində iştirak edir. 3. Deməli, 1, 5, 3, 4, 2, 6. 42-ci sualın cavabı A variantı. Sual 43. Elevin diagramına əsasən uyğun olan bəndlər müəyyən. Sakit okeanın şərqi, sakit okeanın qərbi. Yüksək seysmikliyi aktiv vulkanizm özünü göstərir. Deməli, həm şərqində, həm qərbində ola bilər. Subduksiya zonası hesab olunur. Dağlarla toqquşduğu hissə qərb hissədir. Əslində, həm şərq hissədə var, həm qərb hissədə. Çinə götürək, baxaq, uyğunluq var mı? Sıra dağlar tam zolaq şəklində uzanır, qərbində. 2-yə 3. Yəni, 2-yə 3 yazdıq. Sizə 1-2 yazmışam. Subduksiya zonası. Demək, yüksək seysmik aktiv vulkanizm özünü göstərir. Yüksək seysmikli aktiv vulkanizm özünü göstərir. Subduksiya zonası hesab olunur. Sıra dağlar tam zor. Sizə 1-2, 2-yə 3. Dünyanın ən dərin çökəkliyi yerləşir. Dünyanın ən dərin çökəkliyi hansı hissəsində yerləşirdi? Burada nə deyir bizə? Aha, qərb hissəsində. Üçdən nə deyir? Sıra dağları tam uzağa qəmələ gətirir. Şərq hissədə. Buradan pozaq bunu. Deməli, 3, 6. Dünya ən dərin çökəklik harada yerləşir? Deməli, 1-ə 3 uyğun gəldi. Birə 3, bunları çıxırıq. 1, 2 uyğun gəlməlidir ardıcı. Sonra al 4, 4 və 5. Çox sayılı adlar qövsü yaranıb, düzdür. Dünyanın ən dərin çökəkliyi yerləşir. 2 də nə idi? Okeanın qərb hissəsi. Qərb hissəsi ən dərin çökəkliyi yerləşir. Düzdür. Adlar qövsü yaranıb, düzdür. 6 nə idi? Nazca Kokos kimi kiçik litosfer tavaları ilə sərhəd zonasındadır. Bu hardadır? Şərq hissəsinə düşür. Və 43-cü sualımızın cavabı D variantı. Sual 44. Elervin diagramına əsasən uyğun olan bəndlər müəyyən edin. Orta okeanda isə Apenin qoşarı. Matik tavlarının toqquşma zonasında yerləşir. Seysmik cəhətdən fəal zona hesab olunur. Nə morfostruktur rəyli formasıdır? Hər ikisi olacaq. Litosfer tavalarının divergent sərhədində formalaşır. Bəzi suyun üzərinə çıxarıb vulkan qalaları yaradır. Orta okean dağ silsələri. Deyim, dağ şəhərdə daha çox məruz qalır. Deməli, 1-ə 4, 5, 1, 6, 2, 3. Sualımız oldu 44-cü sualda A variantı. Sual 45.
Eylir ben diagramdan sonra uyğun olan bəndlərin müəyyən platforma geosignal. Litosfer tavlanın sərhədində yerləşir. Geosignal. Litosfer tavlanın mərkəzində yerləşir platform. Çıxırılan üfüqiyyatın forması geniş yayılıbdır. Platformada sonra qaldı. Zaman dalga yarasa ve novlara uygun gelir. Geosignal, qalxma ve enmelere məruz qalır. Hər ikisi. Deməli, 3'e 5 olsa. Qalxma ve enmelere məruz qalır. Deməli, litosfer tavamız oldu. A variantı 2-3. Litosfer tavanın mərkəzində yerləşir platforma. Çıxırlar üfüqiyyatın forması geniş yayılır. 2, 1, 4, litosfer tavanın sərhədində yerləşir zaman dalga yarasa ve novlara uygun gelir. Platforma ve geosignal her ikisi qalxma ve enmələrə məruz. Cavabımız A variantıdır. Sual 46. Xəritə sxemə əsasən vulkanlarla bağlı uyğunluğu müəyyən edin. Deməli, bir də hansı olmalıdır? Hekla. 1 əsə, 2-yə Vezuvi. Bir, üçə Etna, Sicilya adasında A. 1, S, 2, B, 3, A. 46-cı sual cavabı C variantı. Sual 47. Himalay dağları əmələ gəlmişdir harda? Şərqi Avropa ilə Orta Sibir platformlarının sərhəddində səhvdir. Hind, Avstriya və Afrika üzrə dağlarının bir-birinə uzaqlaşması nəticəsində səhvdir. Avrasiya və Sahil Okeanı üzrə dağlarının kənarında səhvdir. Ərəbistan və Hindistan platform ayrılma sahəsində Avrasiya və Avstraliya litosfer tavanın toqquşması nəticəsində düzdür. Ərəbistan və Hindistan platform ayrılma sahəsində səhvdir. 47-ci sualın cavabı D var ya. Sual 48. Fəaliyyətdə olan vulkanların ən çox yaradığı yaradan Böyük Qafqaz. Böyük Qafqazda fəaliyyətdə olan vulkanlar yoxdur. Böyük Səhra Himalayda yoxdur. Demək olar vulkan Kordilyer, İslandiya, Viktoriya səhrasından çıxırıq. Sakit okean, Asiyanın sakit okean sahilində var. Cənubi Avropada Ant dağlarında var. Braziliya yaylası Ant dağları Apennin yarımadasında var. Ant dağlarında da var. İslandiya, Pireneya yalnız Qərbi Sibir üzərində var. 18-ci sualın cavabı C variantı. Sual 49. Fəaliyyətdə olan vulkanların mövcud olmadığı ərazilər. Ural dağlarında yoxdur. Böyük səhrada olmayacaq. Zonda dağlarında var. Ant dağlarında var. Mərkəzi Amerikada var. Qərbi Avstraliyada yoxdur. 1, 2, 6, 49-cu sualın cavabı Y variantı. Sual 50. Qövsari adaları qrupu harada əmələ gəlir? Maldiv və Okean tipli litosfer tavanın toqquşma zonlarında, Okean tipli litosfer tavanın toqquşma zonasında, Okean tipli litosfer tavanın uzaqlaşma zonlarında, Avrasiya şimal düz okean sahilində, səhvdir, Antarktida ilə sakit okean tavanın toqquşma zonasında səhvdir. 50-ci sualın cavabı A variantı. Maldiv və Okean tipli litosfer tavanın toqquşma zonasında. Sual 51. Orta okean dağ silsələrinin yaranması, geosignalların platformları çevrilməsi səhvdir. Materik okean tipli litosfer tavanın toqquşması səhvdir. Materik tavanın toqquşması səhvdir. Dünya okeanının səviyyəsinin düşməsi səhvdir. Okean tavanın bir-birindən uzaqlaşması düzdür. Sual 51-də Y variantı. Sual 52. Müasir geoloji dövrdə sakit okean sahəsinin tərzinə kisilməsinin səbəbi. Orta okean sıra dağların intensiv inkişafı. Deməli səhvdir. Antarktida və Şimal buzlu okean tavanlarının təsiri. Bu səhvdir, təsiri yoxdur. Materik tipli litosfer tavanın sakit okean tavası ilə toqquşması. Alp Himalay dağlı qurşağında seismik proseslərin fəallaşması. Adiyyat yoxdur. Avstraliya və Şimali Amerika tavanların bir-biri ilə toqquşması. Toqquşma yoxdur. Antarktida və Şimali buzlu okean tavanın təsiri yoxdur. Deməli, Orta okean sıra dağların intensiv
inkişafı olabilmez. Materyal tipi izosfer tavanın sağ çoğuşçan tavasıyla tokuşması. Tokuşma nəticəsində sağ çoğuşçanın sahası kısılır. Əl üçüncü sualın cevabı C variantı. Deməli, Avstraliyanın tokuşma olmaz. Bu olmaz. Təsir xeyir. Orta üçgen sıradan intensiv inkişaf olabilmez. Matematik bir sosyal tavan sağ üçgen tavasıya tokuşması nəticəsində sağ üçgen tavası deməli kiçilir. 52-ci sualın cevabı C variantı. Sual 53. Mənşələrinə görə Avrasiya Matematik üçün yad olan qədim platformalar qrupunu müəyyən edir. Çin, Ərəbistan və Hindistan. 5-6. 53-cü sualın cevabı C variantı. Sual 54. Zəlzələlər demək olar ki, baş verməyən sahələr müəyyən edir. Qırmızı dəniz, İran yarımadası, Rus platforması. Bunlar seysmik cəhətdən fəaldır. Qərbi Sibir, Braziliya, Avstraliya uyğun gəlir. Qrenlandiya, Avstraliya, İslandiya çıx. Şərqi Afrika çıx. Atlas dağlarında çıx. Antarktida, Qərbi Sibir ovalı, Cənubi Avropa. Antarktidanın Cənubi Avropanı çıx. Qərbi Sibir ovalı, Braziliya yarımadası, Avstraliya. Zəlzələlər çox az olacaq. 54-cü sualın cavabı V variantı. Sual 55. Şir qabının qanun uyğunluqlarından birindən müvafiq olan ifadəni müəyyən. Dağlarda torpaq əmələ gəlmə prosesi daha intensiv gedir. Geniş düzənliklər tövsiyyə talan sərhəfində yerləşir çəkdir. Dağlarda torpaq əmələ gəlmə prosesi daha intensiv getmək. Göllər deyəndəsində düzənliklərdə yerləşir. Zaman dağlar seçmik hadisələr zəif getmir. Qırışıq dağlar tövsiyyə talan sərhəfində yerləşir. Düzdür. Göllər deyəndəsində düzənliklərdə geniş yayılmışdır. Yəni yaylalarda göllər daha çox ovalıqlarda olar. 55-ci sualın cavabı D variantı. Qırışıq dağları təsvir tavan sərhəddində yerləşir. Sual 56. Yer qabının qanuna uyğunluqlardan birinə müvafiq olan ifadəni müəyyən. Cavan dağlar yer qabığının qanuna uyğunluqlarından birinə müvafiq olan ifadəni müəyyən. Cavan dağlar platformada yerləşir səhvdir. Geniş düzenlik əsasın platformuna uyğun gəlir. Düzenliklər əsasın əsasın tavan sərhəddinə yerləşir. Torpaq əmələ gəlmə prosesi dağlar rayonuna sürətlə getməz. Qədim dağlar təsvir tavan sərhəddində yerləşir səhvdir. 56-cı sualın cavabı B variantı. Sual 57. Biosfer tavlarının konvergens sərhədlərində yerləşən fəaliyyətdə olan vulkanlarınızı seçin. Reynir, Şasta, Məli, Kazbek, Kotabati, Ruiz, Fujiyama, Kazbek, Reynir, Şasta, hansı vulkanlar? Deməli, Şasta vulkanı, Kalima, Orizaba. Xəritədən əlavə olaraq baxaq. Reynir vulkanı. Deməli, Şimali Amerikadadır. Sonra Reynir vulkanı, deməli, onlar fəaliyyətdə olan vulkanıdır. Biosfer tavlarının konvergent sərhədlərində yerləşən fəaliyyətdə olan vulkanlar. Fujiyama, Elbrus fəaliyyətdədir, Simbaros fəaliyyətdə deyil. Orizaba, Tokomoku, Etna, Krakatoa fəaliyyətdədir. Kotopax, Kazbek, Ruiz, Fujiyama. Deməli, Ruiz vulkanı Kolumbiyadadır. Kolumbiyada Ruiz vulkanı. Demek sual 57'de Simbarason çıxdı. Kazbek'i çıxırıq. Burada Simbarason çıxırıq. Orisaba kalır. Böyük ışıqlar çıxırıq. Orisaba toxumak Etna Krakato. Fəaliyyətdə olan vulkanlarda. 57'nin sualın cevabı B variantı. Sual 58.
Rəqəmlərə uyğun gələn müvafiq, uyğun gələn vulkanların müvafiq ardıcılığı müəyyən edin. 1. Bir Kotopaxi vulkanı Orizaba ola bilməz çıxırıq. San Pedro o qədər aşağıda ola bilməz. Özə 4. 3 aradır. Aha, səhvdir bu. Toxumoko 1-ə B səhvdir. Kotopaxi 2-yə. Kilimanjaro şasta verir. Bu da səhvdir. Kilimanjaro uyğun gəlir. 3-ə Krakatoa, 4-ə Fuziyama. 58-ci sualın cavabı A variantı. Sual 59. Rəqəmlərə uyğun gələn vulkanların müvafiq ardıcılığını müəyyən edin. 1. Hekla olacaq. Sonra 2. Hekla Etna Vezuvi. Xəritədə tam görünümünü keçək 3-ə. 3-də hansıdır? Kotopaxı, Kuyucu, Kotopaxı, Cənub Amerika, Kuyucu, Sopkası, deməli Vezuvini göstərir, 4-də də Şasta. 59-cu sualda cavabımız oldu E variantı. Sual 60. Qədim platformalar üzərində yerləşən böyük düzənliklər hansılardır? Qədim platformalar üzərində yerləşən böyük düzənlik. Qərbi Sibir düzənliyi, Orta Sibir, Anadolu yaylasını çıxırıq. A uyğun gəlir. Kür-Araz zolağı. Efiopiya yaylası. Efiopiya yaylası Mississippi ovalıqları. Mississippi ovalığına baxırıq biz burada. Bu hissədə A uyğun gəlsə də. Sonra Efiopiya yaylası. Uyğun gələr. Turan ovalığı. Bir hansı ovalığı idi? Deməli platformda olan Turan ovalıdır platforma. Amma qədim platformasıdır. Kür-Araz ovalığını çıxırıq. Mərkəzi düzənlikdə ortası bir Amazon böyüklüyünün düzənliyi. C variantını saxlayırıq. Qarabağ vulkanik Tibet yaylaları. Tibeti çıxır. Orta Dunay ovalığı. Aktiv zonlarda sonra böyük düzənlikdə. O qalacaqdır. Xəzər sahili ovalı, İran yazısı, Colorado yazısı çıxırıq. Deməli, 60-cı sualda cavab C və mərkəzi düzənliyi, orta Sibir yazısı, Amazon ovalı, böyük Çin düzənliyi. Çin Koreya platforması uyğun gəlir. Yəni, C variantı. 60-cı sualda C, 61-ci sual. Platformada yerləşən məntəqləri müəyyən edə. 1. Platformada 2 səhvdir, 3 platformadır, 4 səhvdir, 5 səhvdir, 6 düzdür, 7 səhvdir, 8 düzdür. Deməli 1, 3, 6, 8. Cavabımız C variantı. Sual 62. Geosignal qurşaqlarda yerləşən məntəqləri müəyyən et. 1, 2, 3 sanı 3 uyğun gəlir. 2, 4, 5, 7. 2, 4, 5, 7. 62-ci sual cavab A variantı. Vulkan elementlərini müəyyən edin. Deməli, lava, krater, boğaz. Bunlar Westbrook uyğun deyil vulkanı. Krater, lava, boğaz. 3, 4, 6. 63-cü sualda cavabımız C variantı. Sual 64. Sahələr tədricən kiçilən okeanlar məyindir. Sakit və şimal buzlu okean. 64-cü sualın cavabı B variantı. Sönmüş vulkanlara aiddir. Şahdağ. Aiddir. Böyük Kirs. Qızılboğaz. Camışdağ çıxırıq bunları. Şahdağdan Camışdağa çıxırıq biri və altını. Biri çıxırıq, altını çıxırıq. Deməli, Dəli Dağ, Böyük Şıxlı, aha 4-5. Böyük Kirs Dağı. Aha, Böyük Kirs Dağı çıxsa cavabımız qalacaq. 3-4-5. Mərşah dağı çıxdı, Camış dağı çıxdı, Böyük Kirsi çıxdı, Sönmüş vulkanlar, Qızılboğaz, Dəli dağ, Böyük Şıxlı.
Qızılboğaz, Dəlidağ, Göz Işıqlı vulkanlardır. 3, 4, 5. Sağımız oldu A variantı. Qızılboğaz, Göz Işıqlı, Dəlidağ. Sual neçə seçdi? 66. Çində göstərilən dağların yaranmasının səbəbini litosfer dağlarını müəyyən edin. Hind Avstraliya ilə Sibir. Deməli, Şərqi Avropa ilə Qərbi Hindistanın toqquşması ola bilməz. Afrika ilə Sibir qaz forması ola bilməz. Sahil Okeanı Şimali Amerikanın toqquşması ola bilməz. Hind Avstraliya ilə Sibirin toqquşması ola bilməz. Cənubi Amerika ilə Nazkanın toqquşmasından altıncı sual cavabı. Mən Hind Avstraliya ilə Sibirin toqquşması ola bilməz. Şərqi Avropanın qərbi Hindistana çıxdı. Afrika ilə Sibirə çıxdı. Cənubi Amerika ilə Nazka, Kokos. Hansılar qaldı bu hissədə? Nazka, Kokos, Karib. Aha, burada var idi əlavə olaraq. Deməli, hansı qalıb burada? Cənubi Amerika ilə Nazkanın toqquşması. Baxırıq. Burada Nazka olsa, burada olmalı idi. 1 olmalı idi Nazka, 2 olmalı idi Cənubi Amerika. Uyğun gəlir. Ona görə də Sahil Okeanından Şimali Amerika uyğun gəlir. Xəritəyə görə. 66-cı sualın cavabı C variantı. Deməli, bu tərəf Nazka, bu tərəf Cənubi Amerikası uyğun gələrdi. Uyğun olmadığı üçün, deməli, Sahil Okean olur. Bu isə Şimali Amerikadır. 66-cı sualın cavabı C variantı. Sual 67. Xəritədə işarələnmiş ərazilərlə bağlı uyğunluğu müəyyən 1, 2, 3. Sahil Okeanın qərb... Sən sualın 67. Sahil Okeanın qərb seysmik zonasını əhatə edir. Ardıcıllığına baxaq. A. Fikirləri uyğunlaşdırmaqdır. Deməli, birə hansı Sahil Okeanın qərbinə düşür? A. 2-yə 1. 2-yə 1. Bu 1. Bu da 3. Düzdür. 2 okean tavasının 2 materik tavasının toqquşma zonasında yerləşir. 2 materik tavası. A. 3-də. 3-2. Materik okean tavanı toqquşma zonası nəhəng dağ silsələri yaranır. Burada nəhəng dağ silsələri yoxdur. 1-ə uyğun gələcək. 3. Çox sayılı adalar qövsü var. 2-yə 4. Nazka Cənubi Amerika tavanı toqquşma zonasında yerləşir. 3 və 5. Digər ki, Göksingan qurşaqlarının fəaliyyətdə olan vulkanlar azdır. Burada fəaliyyətdə olan vulkanlar çoxdur. Burada isə fəaliyyətdə olan vulkanlar azdır. Deməli, 1-ə 3-5. 1-ə 3-5. 2-yə 1-4. Nə qaldı? 2-yə 1, 4, 3-yə isə 2, 6. Uyğun gəlir. 67-ci sualın cavabı B variantı oldu. Sual 68. Platformanın quruluş sxeminə əsasən doğru olmayanlar müəyyən. A. Platforma əyilmə sahələrinə uyğun gəlir. B. Platformanın qalxan olduğunu zənn üçün daş kömür yataqlarına rast gəlir. Aha, bu düzgün deyil. Götürəcəyik bunu. Platforma əyilmə sahələri düzdür. B kristallik deməli növrədən təşkil olunmuşdur.
Düzdür. Fəal seysmik qurşaq olunur. Tamamen gəlmə prosesi devam edir. Qalın çökmə süxur qalxdırmalıdır. Düzdür. Sonra platforma əyilmiş hissəsində nazik çöş süxurların toplandığı yerdir. Deməli, xeyr. Qalın çökmə süxurlar yerləşir. Deməli, 2, 4, 6 olmalı cavabımız. Aha, cavabımızdan sonra fəal seysmik qurşaq olduğundan daxmaya gəlmə prosesi devam edir. Əsasən doğru olmayanlar müəyyən edir. Platforma əyilmə sahəsidir. Qalın çökmə süxurlardan təşkil olunub. Kristallik bir növdən təşkil olunub. Düzdür. Taş kömür yataqları yoxdur. Çökmə süxur qatı qalın olmalıdır. Fəal seysmik qurşaq olduğunun dağılma gəlmə prosesi davam edir. Bu platformanın çökən hissəsi, bu isə platformanın qalxanları. Platformanın quruluş sxemi nədirsə, fəal seysmik qurşaq deyil platforma. Deməli, cavabımız olur 2, 4, 6. 68-ci sualın cavabı D variantı. Yanlış fikirli tapdıq. Yerin geoloji inkişaf yönünü okean və quru sahədən yerləşdirilən ərazilər və tutduğu sahələr daim dəyişmir. Onun görə litosfer parçalar, tavalar forması mantiyanın üzərində daim olaraq müdafiə istiqamətlərdə hərəkət edir. Mətnin əsasən yanına relyef formalarını müəyyən edin. Hansılar yanına? Okean yatağı abissal düzənliklər yaranmaz. Adalar gölü, quruda böyük susuz dağlar, qədim dağlıq yaylalar. Dərin sular. Biri çıxsa quruda böyük susuz dağlar, adalar gölü. Deməli sual 69-da deməli nə istəyir bizdən? Yeni görüşün için okuma kursağın yerleşti arazi ve tutul saat anlayış. Onun görüldü sosyal parça saat alan normatman yüzünden müddet sıramı tercih edildi. Benden sayesinde yanına reyli formalarını tapın. Daim hərəkət edirsə, abisal düzenlişlere çıxırıq. Qədim dağlıq yaylalar çıxırıq, platformalar çıxırıq. Cavab isə adalar gövsü, quruda böyük sıra dağlar yanar, dərin su, okean apar yanar. 2, 3, 6 cavabımız D variantı. 69-cu sualın cavabı D variantı. Sual 70. Şəkil sxemə əsasən göz siqnalın imkan mərhələlərinə aid uyğunluğu müəyyən edin. Deməli, birinci verilib, ikinci, üç, dörd. Dörddən hansıdır? Daxili proseslər zəif, yer qabın enməsi dağamayacağın prosesləri ilə əvəz olunur. Sonra, yer qabın enməsi dağamayacağın laş ayrı-ayrı. Yer qabın enməsi dağamayacağın prosesləri ilə əvəz olunur. Birinci enmə baş verir. Bir dəstək olacaq. Yer qabının böyük bir hissəsi enməyə başlayır. Yer qabının enməsi davam edən prosesləri əvəz olunur. Deməli, 4-də A olacaq. Daxili proseslər zəifləyir. Platform nəyə çevrildi istədi? Deməli, bunu çıxırıq. Deməli, 4-də oldu. Daxili proseslər zəifləyir. 3-ə B. Yerin elməsi dağılma gəlmə prosesləri ilə əvəz olunubdur. Qaldı.
Seyfədə yer qabının böyük bir hissəsi enməyə başlayır. A, yer qabının mənə böyük bir hissəsi enməyə başlayır. 2. Yer qabının enməsi davam edir, lakin ayrı-ayrı hissələrdə qalxma baş verir. Yer qabının enməsi davam edən prosesləri ilə əvəz olunur. Sonra axırda daxili proseslər zəifləyir. 70-ci sualın cavabı Y variantıdır. Enməni baş verir. Enmələrlə birlikdə bəzi hissələrdə qalxmalar baş verir. Dağlar yaranır. Daxili proseslər zəifləyir və platformaya çevrilir. Sual 71. Radio ilə xəbər verir ki, okean sahilində 24 saat sonra təbii fəlakət baş verir. Bu vaxt ərzində əhalinin sahilə yaxın ərazidən köçürülməsi, limanlarda dayana gəlmə açıq okean çıxarılması barədə tapşırıq verir. Mətndə hansı təbii hadisəsi ilə bağlı xəbərdarlıq edilmişdir? Burada tsunami idi. 71-ci sualın cavabı 72. Sosyal tabanın konvergen sərhədlərinə uyğun gələn adlar Yava, Sumatra, Azov, Seyşel. Aha, divergen sərhədlər demir. Haiti, Haiti adasının Azor. Haiti adalarına baxaq. Deməli, Antil adaları. Deməli, Marian, Antil, Kanar adaları. Marian adaları deməli. Divergent sərhəddə düşür. Antil, bak. Divergent sərhəd. Deməli, qırılma zonalarına düşür. Xəttlərə baxır. Tablan sərhəddində yerləşir. Kanada tablan sərhəddən düşmür burada. Çıxırıq. Deməli, Kurildi, Yeni Zelanda, Yapın, Aliyyə konvergent sərhəddə uyğun gəlir. 73-cü sual. Litosfer tavalarının konvergent sərhəddində yerləşən fəaliyyətdə olan vulkanlar. Fəaliyyətdə olan vulkanlar hansılardır? Çimbarosan çıxırsan, Kazbeki çıxırsan, Erebus. Sonra Erebus. Aktiv vulkanda 3794 metrindən. Ekla kutopaq. Bunlar aktivlərdir. Manolo, Kilimanjaro, Kazbeki çıxırıq buradan. Konvergent sərhəd. Ekla divergent sərhədləri. 73-cü sualın cavabı A variantı. Etna, Fujiyama, Vezuvi, Krakata. Sual 74. Litosfer tavalarının konvergent sərhədlərində yerləşən sönmüş vulkanlar. Fujiyama aktivdə çıxırıq. Etna aktivdə. Elbrus. Kuyut Sopkas aktivdə. Elbrus Dəlidağ. Krakatov aktivdə. Elbrus Kazbek. Sonra Elbrus Rusiyada, Kazbek Gürcüstanda, Qızılboğaz, Böyükşıqlı. Sönmüş vulkanlar. 74-cü sualın cavabı C variantı. Sual 75. Platforma və geosignallarda yerləşən müvafiq düzənliklər müəyyən edir. Hintçin platforması, Şərqi Sibir, Samur dəvətçisi, Küraraz. Burada Küraraz pozuqdur platformanı, Kolxida platformanı pozuq, Qərbi Sibir. Küraraz burada da pozuqdur. Deməli, Sevədəyə qaldı. Kolxida, Küraraz, Padan, Lənkəranovalıqla geosignalda. Qərbi Sibir geosignal deyil çıxırıq. Qərbi Sibir Turan böyük üçün Almanya Porsche platformada Korkuda Kuras Padan və Lənkəranisi geosignalda yerləşir. 75-ci sualın cavabı C variantı. Keçir sual 76-ya. Platforma və geosignallarda yerləşən mavi yaylılar müəyyən edir. Dekan. Dekan deməli platformada Braziliya, Anadolu platformada deyil. Orta Sibir platforması. B-yə keçir. Meksika platforma deyil. Qarabağ platformada yerləşmir. Meksika platformada deyil. Orta Sibir əhəqər tipisli dekan. Meksika Anadolu Qarabağ böyük hövzə isə geosignalda yerləşən yaylılardır.
Deməli 76-cı sualın cavabı B variantı. Sual 77. Uyğunluğu müəyyən et. Qrabin antiklinal terras. Deməli qrabinlər nə idi? Terraslar 2-dir. Aha. Terras 2-dir bura gəlir. Antiklinal. Aha, 1-dir, bura uyğun gəlir. Sonra qraben isə çökməkdir. 1-ə 3. Aha. 2-yə 1, 3-yə isə 2. 77-ci sualın cavabı D variantı. Sual 78. Sinklinal. Sinklinal deməli. Çökmə hissəsi 1-ə 3. Horse. Qalxma hissəsidir. Qrabin çökməli. Rift dərəsi. 2. 1-ə 3. 2-yə 1, 3-yə isə 2. 78-ci sualın cavabı E variantı. Sual 79. Seysmikliyin zəif və gözü olduğu ərazilərdə yerləşən paytaxt şəhərlərini seç. Bakı, Daşkənd, Ulan-Bator zəif olsun. Burada da Zakarda pozur. Çıxar. Moskva. Varşava'da güclü. Varşava'da güclü. Oslo. Norveç'in paytaxtı. İsveç'in paytaxtı Stockholm. Deməli, zəif Santiago, La Paz, Meksika, bu hissə qalsın. Jakarta'da zəif deyil. Minsk'da, Praga, Dublin, Ankara'da zəif deyil. London, Canberra, Brazilya, Varşava, Oslo, Santiago. Sonra La Paz, Tokyo, Meksika, Manila. Mən 79-cu sualın cavabı C variantı. Sual 80. Xəritə çıxın, məsələn, konvergent sərhədlərdə yerləşən vulkanları tapın. 3 deyil. 2 olacaq. Konvergent sərhəd deyil burada. 4 olar. 5 olar. 1 də deyil. Deməli, 80-ci sualda 2, 4, 5. Sual nəsə keçirir? Sual 81. Xəritə çıxın, məsələn, göz signal sahələrinin birləşən məntəqələri tapın. 1 deyil, 2 uyğun gəlir, 3 deyil, 4 uyğun gəlir, 5 uyğun gəlir. Aha, 2, 4, 5. Sual 82. Avstraliya materikinin qədim platformadan təşkil olunması nəticələri, düzənlik relyefinin üstünlüyü təşkil olunması, zəlzələnin baş verməsi, baş verməməsi, bir gördüyünün zəngin olması, radiatı yoxdur bunun 82'den. Düzenli şeyde üstünde zelzeller başlıyor. Bir gördüğün zenci olması neticelerine ait değil. Filiz faydalı kazanlarının zenciliği. Bu ait değil. Reylefine zaman dağları yoktur. Say şebekesinin sıklığının az olması. Platformla alakalı değil. 1, 2, 4 cevap bu 80 işte. 83. Fəal seysmikliğe maç olan adları müəyyən. Baffin torpağı açıq, Tasmaniya açıq, Hava, İrlanda. Deməli, Hava, Yava, Yapon adları 2, 3, 6. Sual 84. Fəal seysmikliyə malik olan adları müəyyən edin. Yaponiya, Yeni Torpaq Adası. Deməli, Yeni Torpaq dedikdə şimalda şovan nəzərdə tutur. Ancaq da Ordu Torpağı idi. Sonra yeni torpağı çıxırıq. Azor. Azor fəaldır. Madagaskar çıxar. Sicilya fəaldır. Newfoundland çıxar. 84-cü sualda 1, 3, 5. 84-də 1, 3, 5. 85-ə keçir. 84-də 1, 3, 5. 84-də 1, 3, 5. 85. İslandiya ve Yapon adalarına ait olan oxşar xüsusiyyətlər. Lusosfer tağının sərhədində yerləşirlər. 1. Platformaların kənarında yerləşirlər. Lusosfer tağlarının sərhədində platformaların kənarında deyil, aktivdirlər. Geotermal enerjidən istifadə olunur. Yerin daxil enerji seysmik cəhətdən sabit deyil. Qranın
Qranit qatan müalicdirlər. Müalicdir deyirlər. Şimal yarımkürəsində yerləşirlər, düzdür. 1, 3, 6. Deməli, şimal yarımkürəsində yerləşirlər. İtosfer tavan sərhədinin geotermal enerjisini istifadə olunur. Qranit qatları yoxdur. Seysmik cəhətdən sabit deyirlər. Platformanın kənarında yerləşmələr. 86. Uyğunluq harda pozulmuşdur? Qərbi Sibir. Akkumulyativ düzənlikdir. Ovalıqdır. Deməli, düzdür. Tibesti, şahid dağlar. Qədim platformu yüksəklikdir. Amazon ovalıqdır. Turan ovalıq, Kürəz ovalı. Tibesti, Darfur. Dağlıq yayladır. İki də pozulub. 86'da. Aha, Tibesti qədim platformaydı. Aha, Şimal Afrika qədim platformalı şahid dağlar. Sonra nə gəlir? Turan cavan platformu da akkumulyativ düzənlikdir. 4 çıxırıq. Alüvial və proalüvial düzənliklər. Amazon cavan platformu deyil, onu da çıxırıq. Şahid dağlarda düzdür, bu uyğun gəlir. 2-3 kirarat alüvial düzənlikdir. Göz signalda yerləşir, o da düzdür. 86-cı sual cavabı 2-3. Keçirik 87-ci sual. Sual 87-dir. Orta Sibir dehidrasiyon üzeri. Orta Sibir qədim platformadır. İran, geosignal, Mesopotamiya qədim, Gürarası cavan, Brazilya geosignal. Nə yazıbdır? Dehidrasiyon düzəlişlər. Dehidrasiyondan 155 metrdən çoxdur. Akkumulyativ 200 metrə qədər. Demek orta Sibir denudasyon orta kaynım platformu adı. Hündürlüğü 500 metreden çok. Orta Sibir yaylası. 87. sualda demeli. Düzdü. İran denudasyon düzenli içerisinde bir hündürlüğü 500 metreden çoktur. Demeli. Bu da düzdür. Mesopotamiya alüvial düzənlikdir. Qədim platformunda hündürlük 200 metrdən az. Həm alüvial düzənlikdir, həm hündürlük 200 metrdən az, həm də qədim platformunda. Kürarası akkumulyativ düzənlik cavan platformada yerləşmir. Səhvdir. Hündürlük 200 metrdir. Brazilya geosignalda yerləşir. Məcəlimiz oldu. 4 və 5. Deməli, orta Sibir qədim platformunda yerləşir. İran geosignalda, Mesopotamiya qədim platformunda yerləşir. Kürarası cavan platformunda yox, geosignalda, Braziliya isə qədim platformunda yerləşir. Platforma Braziliya cavan platformunda. Plan yerlərini səhv edir. Sual 88. Düzgün sərinlətcə əlaqəsini müəyyən edin. Azərbaycanda geosignal Azərbaycan geosignal sahədə yerləşdiyi üçün geotermik billər böyükdür. Aha, bir səhvdir. Geotermik billər kiçik olmalıdır. Platformalarda böyükdür geotermik billər. Tektonik sınma zonlarının mineral, termal, su və bloklar rast gəlir. 2. Düz olacaq. Avrasiya və Hind-Avstraliya tavalarının toqquşması nəticəsində. Deməli, Qafqaz dağları yaranmışdır. Bu, səhv fikirdir. Subduksiya prosesi, Himalay dağları olacaq burada. Subduksiya prosesi, rift dərəsi yaranır, səhvdir. İrin dağının yüksək temperatur və təzyiq, metamorfik strukturlar yaranır. Mən 88-ci sualın cavabı 2 və 5. İrin dağının yüksək təzyiq və temperatur. Yeni dağın yüksək temperatur və təzyiq nəticəsində metamorfik strukturlar yaranır. 2 və 5. Sual 89.
Hansı ölçü üçün niyotokteyn hərəkətlər seçə bilir? 1 4 1 də 6 89-cu sualda cavabımız oldu 1 4 6 sual 90. Şəkil sxemdə təsvir edilmiş proses nəticəsində yanan dağ sistemində yerləşən vulkanları müəyyən edin. Krakatau yoxdur, San Pedro, Elbrus yoxdur, Lyulyakov var, Vezuv yoxdur, Kotopaxi var. 1, 4, 6. 2, 4, 6. Sual 91. Elyevin diagramına əsasən uyğunluğu müəyyən edin. Sual 91-dəyik. Deməli, kainoza Paleotektonik proseslər, neotektonik proseslər. Kainoza erosiyasına baş verən proseslər. A. Bu hərəkətlər hazırda kataklizmlərə səbəb olur. Vulkanik proseslərdir. Aha. B. Litosfer tavanının üfüqi və şaqlı hərəkətləri müşahidə olunur. Deməli, litosfer tavanının üfüqi və şaqlı hərəkətləri Şurada qədimdə baş vermiş tektonik proseslər isə paleotektonik. Bu proseslər nəticəsində yarın ərazi hazırda platformalar çevrilmişdir. Y. Litosfer tavanın üfüqi və şaqlı hərəkətləri həm yeni dövrdə olur, həm də əvvəlki dövrlərdə müşahidə olunur. Platformalarda horlar və qrabinlər var, geosignallar. Ona görə də oldu. 1-ə D-Y 2-Y A-B 3-Y yazısı Sual 92 Konvergent və divergent səyahətlərimizi müəyyən edin. Deməli, konvergent yoxsa divergent. Mən xəritəmizə baxaq. Deməli, A divergent sərhəddə yerləşir. D divergent sərhəddi. Sonra B, C, Y. Bunlar da konvergent sərhəddi. B, C, bir də şey Y. Bunlar da oldu. B, C, deməli B, C, Y. Konvergent A və D divergent ayrılma zonasında yerləşir. Sual 93. Qədim platformalar və geosignal üzərində olan düzənişlərimizi seç. 1, 2, hansı ölümlü? Şərqi Avropa düzənliyi. Kürarac ovalığı. Turan ovalığı. Turan ovalığı heç bir növrə gəlmir. Qərbi Avstraliya yaylası. Meksika yaylası. Sə geosignal ölümlü. 1-ə AD, 2-yə B-yə. Platformaların çökən və qalxan sahibinin yaranma ehtimalı çox olan faydalı qazıntı yataqlarımız kimi neft və təbii qaz, əmli filizi mis, təbaşir xörək su, qurğuşun sink, polimetan qorunur kömür uyğunluq üzv. 1-ə AC, deməli sual 93-də 1-ə AD, 2-yə BY, sual 94-də 1-ə AC, 2-yə isə BD uyğundur. Polimetanla qonuş ömürdə uyğunluğu bozur. Sual, bununla da 94 sualımız qutardı. Yeni mövzumuz olacaq təqamə gəlmə mərhələləri.